Əziz dostlar, yeniyetməli mövzusuna təsadüfü toxunmadıq. Çünki yeniyetməli dövrü hər birimizin şəxsiyyətinin formalaşmasında çox həssas bir dönəmdir. Elə bununla da bağlı ətraflı şəkildə klinik psixologumuzdan danışacaq. Bu efirimizin qonağı Nigar Cəbrayılovadır. Nigar xanım, xoş gəlmişsiniz. Necəsiniz? Sabahınız xeyir olsun. Hər birinizi salamlayıram. Çox sağ olun. Siz də yaxşı olun. Biz də yaxşı. Nigar xanım, gəlin söhbətə onu müəyyənləşdirməklə başlayaq ki, ümumiyyətlə yeniyetmə yaş həddi hansı aralıqdır, hansı yaş həddindən başlayır, hansı yaşa qədər davam edir və xüsusən də bax, belə bir keçid dövründə, deyək də, yeniyetməlik dövründə, o həssas dövrdə bizim yeniyetmələrlə davranış qaydalarımız necə olmalıdır? Bu dövrdə onlarla rəftarın əsas incəlikləri nələrdir? Yeniyetməlik dövrü 10-11 yaş, 14-15 yaşa qədər sayılır. Qız oğlana görə dəyişir? Bəzən olur ki, məsələn, oğlanlarda daha erkən başlayır. Halbuki belə bir stereotip düşüncə var ki, qızlar daha tez inkişaf edir və s. Amma elə deyil. Bəli, heç də elə deyil. Və 10-11 yaş dərkən 14-15 yaşa qədər biz söylüyürük. Onun ikinci etapı da var, 15 yaşından 19 yaşına qədər. Və bildiyimizə əsas son illər bu son tədqiqatlara əsasən akselerasiya deyilən bir termin var, çox düşüb bizim necə deyərlər leksikonumuza. Bu da sürətlənmə deməkdir. Uşaqlarda ilkin olaraq həmin o yeniyetməlik dövrü çox tezləşib, sürətlənib və bir çox valideynlər olur ki, müraciət edirlər. Övladlarında artıq 9 yaşında həmin o yeniyetməlik dövrünün müəyyən bir simptomların, siqnalların görürlər. Yeniyetməlik dövrü əslində çox maraqlı və keçid dövrüdür. Ona həm də çox həssas bir dönəm deyirlər. Burada təkcə söhbət fiziki cəhətlərdən getmir. Burada həm də onların emosional, psixoloji dəyişiklikləri də baş verir. Ona görə də bir çox valideynlər, cəmiyyətdə və yaxud da müəllimlər söyləyirlər ki, çox çətindir onlarla. Uşağımı tanıya bilmirəm. Bəli, bəli. Və əvvəlki o uşaqdan demək olar ki, əsər əlamət qalmır. Ona görə ki, bu keçid dövrü uşaq dövründən artıq böyüklük bir dövrünə bir belə bir tramplindir. Nigar xanım, bəsən baxırsan ki, valideynlə uşaq arasında çox böyük bir uçurum var. Və uşağın məktəbdə, cəmiyyətdə hansısa yaşadığı bullyingləri, o qorxur gəlib evdə danışmağa ki, evə gələcək, evdə də valideynlər onu bullying eləyəcək, valideynləri qınayacaq. Övladlarımızda hansı hallar bizim üçün təbir siqnalı olmalıdır ki, biz deyək ki, bu uşaqda nəsə dəyişikliyi var, onun hansısa problemi var. Hansı hallarını biz müşahidə eləsək, bunun haqqında məlumat ala bilərik? Əvvəl onu söyləmək istəyirəm ki, birdən-birə yeniyetməlik dövründə bunu aşkarlamaq tam da belə mümkün deyil. Və biz əgər valideyndən danışırıqsa, bura təbii ki, atalar, analar daxildir. Və 3 yaşından etibarən, harada ki, artıq birinci ilk mən formalaşıb, 3 yaşından etibarən bunu valideynlər müşahidə etməlidirlər. Əgər övladınız məktəbdən və yaxud da hansı bir dərnəkdən çox belə deyək də, emosional şəkildə gərgin, agresiv və yaxud da əksinə özünə qapanırsa, bu artıq ilk siqnallar olmalıdır. Və valideyn əgər məsuliyyətlidirsə, o təbii ki, hər axşam nə qədər yorğun bir iş qrafiki olmasa belə, yəni olsa belə, övladı ilə heç olmasa 15 dəqiqə, 20 dəqiqə telefonlarsız, qadjetlarsız, kompüytersiz, hətta televizorsız belə sadəcə olaraq ünsiyyət qursa, söhbət etsə, məncə bu çox gözəl bir qayda olaraq hər bir ailədə olsa nə gözəl olar cəmiyyətimiz üçün. Yalnız bioloji deyil, sözün tam mənasında əsil valideyn övladını söhbətsiz də sadə duruşundan tanıyar ki, nəysə bunda hər şey qaydasında deyil. Yeniyetməlik dövründən danışırıq. Necə olmalıdır davranışımız? Mən bayaq sualıma tam cavab ala bilmədim. Nə tövsiyə edirsiniz valideynlərə, bilmirəm, nənələrə, babalara, bacı qardaşlara, o bir damın altında yaşayanlara, o dövrü, keçid dövrünü yaşayanlarla rəftarımız necə olmalıdır? Nədir bizim davranışımızın əsas incəlikləri onlara qarşı? Bəli, ətraf mühit, yəni bizim kimlərlə övladımız ünsiyyət qurur. Bu çox vacibdir. Ona görə ki, bəlli bir yaşa qədər, özüm də bundan öncə söylədim, məktəb dövründə, kiçik məktəbli dövründə, 10 yaşa qədər haradasa biz bunu kontrol altında saxlaya bilirik, müşahidə edə bilirik. Dostlarını tanıyırıq, sinif yoldaşlarını. Lakin yeniyetməlik dövründə bunu hər zaman addım və addım müşahidə etmək mümkün deyil. Övladınız kimlərə baxır sosial şəbəkələrdə, kimi özünə örnək götürür, kimin isə
ssenarisini tekrarlayır. Hı -hı. Ona göre ki çoxlu seriallar ve onların baktığı verilişler var. Bəzən onlardan da özlerine hansı bir kumir ve örnek bir insan seçirlər. Dost çevresi çox vacibdir. Övladınız hansı yaş kateqoriyalı uşaqlarla ünsiyyət edir? Dost çevresini, əhatəsinin nəzarətdə alacağıq. Yaxşı, onların o belə aşırı emosiyalarına, qabaran mənlərinə qarşı necə reaksiya verməlidir valideynlər? Həm kızlar, həm oğlanlar bu aralar yeniyetməlik dövründə çox emosional olduğu üçün onlarla eyni səs tonunda danışmaq təbii ki olmaz. El dilində bir söz var, deyir biraz belə pişim-pişimlə yola verin, geçsin. Doğrudur yoxsa yox? Deməli, pişim-pişimlə dərkən bu deməkdir ki, hər bir uşağın öz temperament tipi var və öz sinir sisteminin yəni xüsusiyyətləri var. Bunu nəzərə almaq çox vacibdir. Hər bir valideyn öz övladını yaxşı tanısa, bir o qədər yaxşıdır. Eyni yaşıtlar üçün eyni qaydalar heç də eyni olmaya bilər. Bəzən olur, valideynlər müraciət edir, deyirlər ki, bir ailədə iki övlad yetişdirirəm, böyüdürəm, hətta eyni yaşda əkizlər də ola bilər. Lakin o qədər fərqlidirlər ki, ona görə ki, hər kəsin fərqli temperament tipi və sinir sistemi var və davranış qaydası da fərqlidir. Nigar xanım, bizim tamaşaçılarımızı izləyir və sevindirici halda ki, bax, onlara artıq bu mövzu cəlb eləyib və bizə suallar yazırlar. Demek ki, Zəhra xanım yazır ki, əgər valideyn işləyirsə, əgər bir ana işləyirsə və işdən onu ancaq telefon, mesajlar vasitəsilə yoxlayırsa, bu halda uşağın həyatını necə idarə edə bilər? Ümumiyyətlə, belə sual həm də qoyaq ki, birbaşa övladımızın sosial həyatına müdaxilə etmədən, övladımızın öz davranışları vasitəsilə onu cəmiyyətdən necə qorumalıyıq? Necə onun ana, yəni sanki belə dedi, uşaq bir boşluğa düşməsin, valideyndən diqqətsiz qalmasın. Xüsusi bir qızıl qayda deyilən bir termin yoxdur. Əgər valideyn övlad münasibətində əzəldən müəyyən bir etibar və qarşılıqlı münasibətlər hər şeydə stabillik varsa, yəni bu yeniyetməlik dövrünə xüsusi bir aksent etmədən də bu hər zaman sakit bir normal şəkildə olacaq. Bəli, başa düşülür ki, yəni sosial məsələlər var, bəzən olur ki, məsələn, təkcə bir tək ana övladını yetişdirir, böyüdür. Bəli. Bu da son zamanlar, yəni özümüzdə görürük, cəmiyyətimizdə var. Çox çətindir. Valideynlər deyəndə biz cütlük nəzərdə tuturuq, ata və ana. Lakin cəmiyyətimizdə görürük ki, tək ana bir övladını yetişdirmək məcburiyyətindədir. Həm işləmək, həm evdə olan uşağı tərbiyyələndirmək, hər bir işi eyni anda aparmaq çox çətindir. Lakin söylədiyim kimi, bir azca zaman ayırmaq, daha çox burada dayanmaq lazımdır. Məsələn, onun asudə vaxtını səmərəli planlaşdırmaq. Birinci növbədə və birlikdə keçirmək. Nə qədər məsuliyyətli valideyn olursa olsun, bəzən olur ki, yeniyetməlik dövründə uşaqlar istəyirlər ki, daha çox həm yaşlıları ilə vaxt keçirsinlər, dostları ilə artıq onların yeni dost çevrəsi yaranır və s. Amma yenə də valideyni ilə müəyyən bir zaman keçirsə də, bu da yəni, həmən xanıma da tövsiyəmiz olar ki, ona maraqlı olan mövzuları, yəni valideynə maraqlı mövzular yox, övladına maraqlı olan mövzuları seçmək. Harasa birlikdə getmək, harasa bu o demək deyir ki, toya, nişana, qonaq və s. Sadəcə təmiz havada belə yürüyərək 15-20 dəqiqədə keçirsələr hər axşam heç də pis olmaz. Əksinə onların münasibətlərində olan o uçurumu aradan qaldırmaq olar. Nigar xanım, bir məsələdə də fikriniz maraqlıdır. Deməli, bu, indi deyəcəklərimi siz də eşitməmiş olmasınız. Daim belə bir yanaşma, belə bir tərbiyyə metodu mu deyək eşitmişik ki, oğlan uşağı tərbiyyə edirsənsə onu çox əzizləmə, onu çox tərifləmə bir el yanaşması var da. Evində kişi böyüdürsən, onunla sərt davran, amma qız uşağını daha öp, zərif kimi onu əzizlə, qoxla, qucaqla. Necə düşünürsünüz? Bu nə dərəcədə doğrudur? Məsələn, müasir psixologiya, ümumiyyətlə, bu elmin ən son gəldiyi qənaət nə deməyə əsas verir? Oğlan və qız uşaqlarının tərbiyəsində, elə yeni yetmələk dövrlərində nə kimi fərqlər olmalıdır? Yəni, bugün də aktuallığını saxlayır bu köhnə yanaşma.
Bu yaxınlarda bir tanınmış bir psixologun belə bir kəlamlarını dinlədim. O söylədi ki, bəzən belə düşünürlər ki, kişilərə kompliment, xoş sözlər söyləmək lazım deyir. Lakin bu stereotip düşüncədir. Necə yanlış bir fikir, necə ədalətsiz bir fikir. Necə ədalətsizdir ki, kişi və qadın olmasından da sonra sevgi ehtiyacılıdır da. Haqqı var. Lakin stereotip bir düşüncə var ki, ən çox komplimentlər, xoş sözlər xanımlara söylənməlidir, yəni qız övladlarımıza. Oğlan övladlarını Azərbaycandan söhbət gedirsə əsasən daha sərt, daha ciddi və bəzən də olur ki, valideynlər o müəyyən bir bəli sərhədlər var ki, sən ailə başçısı olacaqsan, çox belə çərçivəli və s. Lakin psixologiya əsasən, ümumiyyətlə Sigmund Freud'dan da belə biz öyrənmişik ki, məsələn, qızlar daha çox ataları ilə vaxt keçirməyi xoşlayırlar, oğlanlar daha çox analarına yönəlmiş olurlar. Məsələn, oğlan övladları daha çox analarından xoş sözlər eşidirlər, daha doğrusu eşitməyi sevirlər. Lakin ataların da böyük bir rolu var. Atalar çünki nadir hallarda deyir də. Bəli, bu yaxınlarda da mən elə bu mövzuda bir məqalə yazmışdım ki, oğlanların da xoş rəftara xüsusən də atalar tərəfindən çox vacibdir və olmalıdır. Bəli, deyilənə görə... Normal kişi nümunəsi görməlidir. Çünki o da sabah eyni ilə öz ailəsində... Mən atamdan o sevgini görməmişəmsə, böyük ehtimal belə olacaq. Mən də uşaqlarıma qarşı neyindir o içində o qıfıllayıb saxladığı sevgini uşaq ürəyində. Və eyni zamanda da cəmiyyətdə də sözü keçməyəcək. Çünki onun üçün əsas model, kişi modeli əgər onu eşitmirsə, demək ki, o fikirləşəcək müdiri də onu eşitmir, cəmiyyət də onu eşitmir. Tamamilə doğrudur və həmən o eşitmədiyimiz xoş sözlərdə bəzən olur ki, müəyyən bir artıq orta yaş krizisində, böhranında artıq çıxır üzə və oğlan uşaqları söyləyirlər valideynlərə ki, niyə zamanında bunları bizə söyləməmişsiniz? Nigar xanım, bir də qısaca biz xəbərlərə gecikə bilmərik. Övladlarımızla dost olmalıyıq, yoxsa valideyn övlad subordinasiyası pozulmamalıdır, arada sərhəd olmalıdır? Çox maraqlı sualdır. Valideyn elə valideyndir, dost isə elə dostdur. Qatışdırmaq olmaz. Son zamanlar çox bu söylənilir, biz övladlarımızla dost olmalıyıq. Dost kimi ola bilərik, lakin biz övladlarımızla dost ola bilmərik. Hərə öz rolunda qalmalıdır. Təbii ki, təşəkkür edirik Nigar xanım. Çox sağ olun. Ümid edirik ki, cəmiyyətimizdə hər zaman sağlam düşüncəli ailə olar ki, övladlarımız da sağlam ailədə böyüyərlər və sağlam cəmiyyətdə sağlam insanların şəxsiyyətlərinin sayı da artar. Əziz tamaşaçılarımız, nəzərinizdə çatdıraq ki, efirimizin qonağı klinik psixolog Nigar Cəbrayılova idi.